Bismillah, əssəlamu aleykum və rəhmətullah. Bugün sizinlə Seyyidül İstiğfarı öyrənəcəyik. Şəddad ibn Əvs radiyallahu anhu rəvayət edir ki, Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm belə demişdir. Hər kim Seyyidül İstiğfarı fəzilətinə və savabına bütün qəlbi ilə inanaraq gündüz deyərsə və əgər axşam olmadan vəfat edərsə, o cənnət əhlindən olar. Və kim də bunun fəzilətinə və savabına bütün qəlbi ilə inanaraq axşam deyərsə və səhər olmadan vəfat edərsə, o da cənnət əhlindən olar. Bu həqiqətdir ki, bizlər öləcəyik. Ölüm kimimizə gündüz vaxtı, kimilərimizə də axşam vaxtı gələcəkdir. Ona görə də günün əvvəlində və gecənin başladığı vaxtlarda bu duanı oxumaq çox fəzilətlidir. Peyğəmbərimizin bu hədisinə inanaraq Allahdan bizi bağışlamasına ümid edirik. Seyyidül İstiğfar Seyyid rəhbər öndər deməkdir və Seyyidül İstiğfar bu mənada Allahdan bağışlanma diləmək üçün olan tövbələrin ən gözəli, ən fəzilətlisi deməkdir. Bu dua Allah Taalanın bağışlamasının siğortası kimidir və Allahla olan münasibətimizi fərqli yönlərdən əks etdirən 10 cümlədən ibarətdir. Odur ki, bu tövbəni deyərkən hər bir cümlə haqqında diqqətlə düşünün. Duanın ilk hissəsi Allahumma əntə Rabbi Lə iləhə illə əntə, xaləqtəni və ənə abdukə, və ənə alə əhdikə, və vaqdikə məstətə'tu. İkinci hissəsi, Əuzu bikə min şərri mə sənə'tu, əbu'u ləkə bi ni'mətikə aləyyə, və əbu'u bi zəmbi, fəğfirli, fə innəhu lə yəğfiru zunubə illə əntə. Bu videomuzda biz ilk hissəni öyrənəcəyik. Gəlin baxaq. Allahumma əntə Rabbi. Allahumma ey Allahım. Əntə, sən, Rabbi, mənim Rabbim. Lə iləhə, ilah yoxdur. İllə əntə, səndən başqa. Ey Allahım, sən mənim Rəbbimsən. Əntə, Rabbi. Bu cümləni deyərkən Allahın sevgisini qəlbimizdə hiss etməyimiz lazımdır. Çünki Allah bizim sümüklərimiz, əzələlərimiz və atomlarımız daxil olmaqla bədənimizi daim bəsləyir. Allahım, sən bizim firavan həyatımız üçün hər şey etmisən. Yağış göndərmisən, məhsul yetişdirmisən, bizə ailə və dostlar vermisən. Lə iləhə illə əntə. Digər duaların mənalarında da öyrənmişik ki, iləh sözünün üç mənası var. İbadət edilən, itayət edilən və bizim bütün ehtiyaclarımızı qarşılayan. Ona görə də biz gərək lə iləhə illə əntə dedikdə bu üç mənanı düşüncəmizdə saxlayaraq deyək. Bu dua Allahumma əntə Rabbi, lə iləhə illə əntə. Həmsinin lə iləhə illallah deməkdir. Bu çox böyük və mübarək bir ifadədir. Əgər biz bu ifadəni dərk edərək oxusaq, onda inşaallah biz özümüzü şirkdən və böyük günahlardan qoruma altına almış olarıq. Bu dərslik bu qədər. Seyyidül İstiğfarın ikinci hissəsində görüşənə dək. Daha çox dua və zikirlərin mənalarını öyrənmək üçün YouTube-da Bəyyinə kanalına keçid etməyi də unutmayın. Allah dualarımızı və tövbələrimizi qəbul etsin. Vəssəlamu aleykum.